Salam dəyərli futbol sevərlər. Dünya çempionatı bütün həyəcanı ilə davam edir. İspaniya milli komandası dünya çempionatına əlvida dedi. 8-1 final mərhələsində Mərakeş komandası ilə qarşı-qarşıya gələn İspaniya milli komandası oyunun əsas vaxtında qələbə qazana bilməyib. Əlavə vaxtda isə hesablar yenə də dəyişməyib və 0-0-lıq bərabərlik sona qədər davam edib. 30 dəqiqə əlavə olunub və bu 30 dəqiqə ərzində də yenə də qapılar toxunulmaz saxlanılıb və penaltılar seriyasında İspaniya milli komandası bərbad təsir bağışlayıb və 3 zərbənin 3-ü də qollə nəticələnməyib. Mərakeş millisi isə 4 zərbədən 3-ünü qola çevirib və beləliklə ümumi hesabda penaltılar seriyasında 3-0 hesabı ilə İspanları məğlub ediblər və 4-də 1 final mərhələsinə yüksəlməyi bacarıblar. 4-də 1 final mərhələsində isə Mərakeş milli komandasının rəqibi məhz Portuqaliya-İsveçrə qarşılaşmasının bugün keçiriləcək qarşılaşmada bəlli olacaq. Bu qarşılaşmada qalib tərəf Mərakeş milli komandasının rəqibi olacaq. Qeyd edim ki, 4-də 1 final mərhələsində maraqlı cütlüklər var. Belə ki, Xorvatiya Braziliya ilə qarşılaşacaq 9 dekabr tarixində. Elə həmin gün saat 23:00-da Hollandiya-Argentina qarşılaşması başlayacaq. Və 10 dekabrda bəlkə də dünya çempionatının finalı, erkən finalı sayıla biləcək İngiltərə-Fransa komandalarının, milli komandalarının qarşılaşması başlayacaq. 10 dekabrın daha bir maçı isə məhz bugün İspaniyanı məğlub edən Mərakeşlə Portuqaliya-İsveçrə cütlüyünün qalib tərəfi arasında olacaq saat 19:00-da. Dəyərli dostlar, bu maçları izləmək üçün, bu maçlardan maraqlı məlumatları əldə etmək üçün kanala abunə olub bildirişləri açıq tutmağı unutmayın. Dünya çempionatının 4-də 1 finalından başlayaraq final mərhələsinə qədər bütün oyunları canlı yayımda sizlərin nəzərinizə çatdıracağıq, şərh edəcəyik. Kanala abunə olun, bildirişləri açıq tutun və şərhlər bölümündə fikirlərinizi yazın. Hələlik dostlar.